Azərbaycan öz şəxsiyyətinə salam. Qarabağ istiqamətində işlər görülür və məhz ən əsas məqsəd Qarabağın bərpası prosesidir. Bəlli məsələdir ki, məhz bununla bağlı MDB dövlət başçılarının video konfransında prezident İlham Əliyev danışır və digər tərəfdən nəzərə almaq lazımdır ki, bura bir sıra dost ölkələrin də şirkətlərinin cəlb olunması gündəmdədir. Və təbii ki, biz özümüz, biz bir qayda olaraq Qarabağ ərazisində hələ çox işlər görməli. Bəli, artıq bir sıra balaca da olsa şirkətlər açılıb fəaliyyət göstərir. Bunlar hamısı böyük plustlardır. Amma bundan sonra nə baş verməlidir və bu istiqamətdə biz daha nəvel eləməliyik ki, Qarabağ tezliklə tam bizim nəzarətimizdə nəzərinizdə olsun. Demək, təbii ki, səf səsənəldir, amma sadəcə olaraq biz orada yaşayaq, işləyək, bəhrəsini görək və sözün əsl mənasına Qarabağ eləyək, gözəl bir küncə. Millət vəkili Fazil Musava bu gün Realın Televiziyada və Fazil bəy ilə bu istiqamətdə təbii ki, danışa bilər. Fazil bəy, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Şey, bizimdir bu bəlli məsələ. Bunu hə. qoyduq bir kənara. Söhbət Qarabağdan gedir, amma bizimdir ikinci bir məqamı var. Hə. Sözün əsl mənasını bizim orada işlətməyimiz, bərpa prosesi, əhalinin ora getməsi, işləməsi. Bir sözlə mən belə başa düşürəm ki, suallar həddən artıq çoxdur və bunların hər birində öz cavabını tapmalıdır. İşlər gedir, amma digər tərəfdən daha hansı işlər görülməlidir? Birinci növbədə bu hansı işlərin görünməsinin müəyyən olunması ictimai konsensusla bağlı məsələdir. Hı. Bu müharibə deyil ki, hansısa bir ixtisaslaşmış ordu qrubu, zabit heyəti döyüş planını tərtib eləyir, xəritə üzrə onların hansı dislokasiyada olmasını müəyyənləşdirir və ondan sonra döyüş əməliyyatı başlayır, uğurlu və ya uğursuz bu başa çatır. Bu bilavasitə vətəndaşla bağlı, gələcəkdə orada məskunlaşan insanla bağlı problem olduğuna görə o insan bunu ətraflı bilməlidir ki, hansı formada orada məskunlaşacaq, yaşayacaq, orada fəaliyyət göstərəcəkdir. Hə -hə. Dövlətin görə biləcəyi işlər təbii ki, ortada. Dövlət artıq xüsusi dəyinatlarla, xüsusi demək ə, səlahiyyətli şəxslərlə ə, o zəruri ilkin addımları atır. Su çəkir, qaz çəkir, işıq çəkir. Orda terrorçu qrupların zərərləşməsini həyata keçirir. Müəyyən dərəcədə orada sərhədlərin demarkasiyasını həll edir, sərhəddə yeni ə, özünün kondinjenini yerləşdirir və mübahisəli məsələlərində həll ilə bağlı müvafiq qurumlar istər Ermənistanla, istər Rusiya süxidmət orqanları ilə ə, müzakirələr aparırlar və ə, hansısa bir anlaşılmazlıq varsa, onu da yoluna qoymağa çalışırlar. Ə, bu ə, bizdən onsuz da tələb olunan ümumi müharibədən sonrakı dövrün qayğılarıdır və bunlar da gerçəkləşdirilir. Amma indi bundan sonrakı dövrdə təbii ki, ərazinin minadan təmizlənməsi prosesdə intensivləşib, hə. artıq Türkiyədən də kömək üçün xeyli ə, mütəxəssislər gəliblər. Ə, minadan təmizlənəndən sonra ə, yanmış, dağıdılmış evlərin ya bərpası ya yeni formada buların tikincisi lazımdır. Sonra indi biz hansı formaya üstünlük verəcəyik? Ya əvvəlki kəndlərin bərpası artıq o qədər effektivli görünmür. Hı. Amma deyək ki, bir Cəbrayıl rayonunda 100 kənd varsa, bunun məsələn bir yeni tipli qəsəbə formasında 20-25 demək qəsəbə yaxud da kənd variantında daha yaxşı infrastrukturu olan, şəraiti olan və Hı. insanların yaşamasını asanlaşdıran ə bir variantlara baxılması bəlkə daha məqsədəuyğun olacaqdı. Və bir də bu məsələnin müzakirə formatı çox əhəmilidir. Məsələn bu məsələ mütləq parlamentdə müzakirə olunmalıdır. Hansı formada məskunlaşma? Çünki ə, bizdə ə, bir söz var, ağıl ağıldan üstündür fikri var. Bu məsələ məs ayrı-ayrı insanların fikirlərini, təkcə mütəxəssis yox, həm orada yaşayacaq insanların, həm kənardan ora getmək istəyən insanların ə, bir ə, fikirləri ilə ümumi bir istiqaməti biz götürməliyik ki, sabahları orada müəyyən yerləşmə, məskunlaşma prosesində səfrlərə yol verməyək. Çünki bizim bundan sonrakı dövrdə səf etməyə haqqımız yoxdur. Biz Dağlıq Qarabağ məsələsi ortaya çıxandan sonra ancaq nələri müzakirə edirdik? ə 50-ci ildə falan səhv elədik, 60-da falan səhv, 70-də çaşıya bunu etməy idi. Çaşı orada bəndə bərəni bucurl bərkilərdi. Amma indi bizim bunu sohvqanını düşünmək imkanımız var. Hı. Həm də buna bizə imkan verən ə, başqa faktor var. Ermənistan faktoru. Ermənistanın ə, kafası qarışıqdı. Ə, nə qərar qəbul edəcəyini riyal bir rasionall düşünmək imkanı Ermənistanda yoxdur. Amma bizdə bu imkan var. Biz artıq müharibə euforiyasından yeni bir dönəmə addlayırıq və bu addlayanda artıq emosional düşünmə müharibə dövründə olduğu kimi bizə o qədər uyğun gəlməyəcəkdi. Bizə ancaq konstruktiv və daha çox sistemli düşünmə tərzi uğur gətirə bilər. O baxımdan da düşünürəm ki, biz hər tərəflə muzamil müzakirə mühitini birinci formalaşdıraraq rasionall düşüncə, rasionall qərarları ortaya qoymalıyıq. Onun ardınca artıq bu qərarların icrası həyata keçirilməlidir. Çünki ora təkcə bizim keçmiş məcburi köçkünlər ora getməyəcəklər. Ora xeyli könüllərimiz gedəcəklər. Ora yeni insan məskəni kimi olacaq. Bir İngiltərədən puritanların Amerikaya gedişi kimi bir şey olacaq. Passionar insanlar ora əsas getməəldir. Ora biraz hər şeyi gözün önünə alıb ə, gedən insan olmalıdır. Xüsusi təyinatlı. Xüsusi təyinatlı və burada da biz də doğru qeyd elədik. Orda necə ki döyüşdə müharibənin taleyini tə xüsusi təyinatlarımız bir çox ə. məqamda həll elədilər. Sıravi əskərdən daha çox peşəkar əskər həll elədi. Burada da Peşəkar məskunlaşan insan, peşəkar iş adamı, xüsusi təyinatlı xarakterə sahib olmalıdır. Oranın prokuroru da, polisi də hamısı xüsusi təyinatlı insanlar olmalıdır. Seçilmiş insanlar olmalıdır. Hı -hı. O yeni obrazda həm Azərbaycanı təqdim edən, təmsil edən, həm də yeni obrazda o bölgəni fəth eləməyə qabiliyyəti çatan insanlar olmalıdır. Biz bunu əgər təşkil eləyə bilsək bu bölgədə çox şeyləri rahatlıqla keçə biləcəyik. Hı -hı. Çünki biz təkcə birbaşa ermənlərlə və rulla təmasımızdan söhbət getmir, ermənlərlə ruslar üzərindən təmasımızdan da söhbət gedir. Sonra beynəhaq arena ilə təmasımızdan söhbət edirik. Görürsüz ar ard-arda qərarlar qəbul eləyirlər əleyhimizə, amma bunlar boş şeylərdir. Bunlar artıq kağız üzərində qalan sənədlərdir. Biz məsələn əsas hissəsini həll eləmişik. Bundan sonracında eyni qaydada hüllü formada həll eləsək, mən hesab edirəm ki, yaxın zamanlarda artıq Qarabağda bizim ə, tam hakimiyyətimizin ə, bərpası və ə, iradəmizin gerçəkləşməsi mümkün olacaq. Yaxşı, ə, mən indi başqa bir nöqteyi nəzərdən də yanaşmaq istəyirəm. Bəlli məsələdir ki, bizim mülki hüququsu təyinatlarımız ə, biznes sahəsində, əqrar sektorda fərqlənməsi istənilən istiqamətdə orada işləyir və digər tərəfdən Azərbaycan həm də ora Azərbaycana dost olan ölkələrin şirkətlərini cəlb eləmək niyyətindədir. Bəl. Bəli, türk şirkət artıq işləyir, italyanlar maraq göstərirlər. Bütün bu o, xarici şirkətlərin Qarabağ istiqamətinə yönəldilməsi bizim özümüzə hansı dividendləri verə bilər? Bu birinci növbədə biz ağırlığı verməli türk şirkətlərinə, çünki bu Hı -hı. müharibədə qələbə Bizim qədər həm də Türkiyənin haqqıdır. Biz birlikdə paradı keçirmişik, Hı -hı. birlikdə bu qələbəni qeyd eləmişik. Bu deməkdir ki, biz qələbənin birlikdə həm də sahibi. Ona görə də burada ağırlıqlı olaraq Türk şirkətləri həm də bizim özümüzün investisiyamız sayılacaqdı bu. Çünki qardaş ölkənin qoyduğu necə biz ora investisiya qoyanda elə onların investisiya sayılır, eyni cür baxılır. Bunu təmin etməli. İkinci növbədə burada mülkiyyətlə bağlı məsələlərdə xarici şirkətlərin İtaliya, Avropa, Almaniya və başqalarının demək mülkiyyətləri olandan sonra bölgədə sülhün yaşamasına, davam etməsinə daha çox maraqlı olacaqlar. Ona görə də öz hökumətlərinə təsir etmə imkanları geniş olacaq. Bir var ki, burada heç nələri yoxdu, maraqları yoxdu, iqtisadi, pul, sərmayə və başqa hə. məsələlərdə bir az laqeytdilər onda o qədər siyasi qərarlara təsir etmək mümkün olmur. Hı -hı. Amma burada o müəyyən bir işlətmələr, müəyyən bir fabriklər, deyək ki, sənaye məsələləri, istehsal yerləri onların müəyyən dərəcədə marağında olanda artıq onlar hər hansı bir siyasi qərarın qəbul olunmasına təsir göstərə biləcəklər. Ona görə də burada çəkinmək lazım deyil, imkan vermək lazımdır gəlsinlər. Amma onlardan da önəmli Azərbaycanlıların ora axınıdır. Azərbaycanlıların da yalnız məcburi köçkünlərinin fiziki olaraq, formal olaraq orada yaşaması demək deyil. Biz qapını açmalıyıq və xüsusi bir qurum yaratmalıyıq ki, əlverişli biznes layihəsi təqdim edən hər bir Azərbaycanlı, passionar Azərbaycanlı, bölgədə fədakarlığa dözməyə hazır olan Azərbaycanlı, müharibiyə gedən könüllüyə oxşayan, hə, evində bülki. uşağını qoyub, ailəsini hə. qoyub, hər şeyini işini atıb gedib döyüşməyə gedən o tipdə, o xarakterdə bir Azərbaycanlı iş adamı, Hı -hı. onda artıq o, o o biznes planı təqdim edəndə ona asan şərait yaradılmalıdır. Burda artıq başqa meyarlar işləməməlidir. Bu adamlar rahatlıqla o bölgəyə öz biznes planını həyata keçirməyi düşünərək getməzdilər. Eyni zamanda bu günlərdə bizim artıq ə, məcburi köçkünlərimiz də, o kateqoriyadan olan insanlarımız da öz planlarını qurmalydılar. Çünki onların da ixtisası dəyişəcək. Hansısa bir heyvandarlıqla vaxtilə məşğul olmuş adam indi şəhərdə provlaktoriya işlədəb, hmm. yaxud da bir mağaza işlədəb. Artıq bu onun ixtisası deyildi, o dəyişib. İndi ha. bu transformasiya o nə dərəcədə hazır olacaq? Yəni orada kənd təsərrüfatı profilli çalışmaya Hı -hı. daha çox üstünlük. İndidən onlar bunu müəyyənləşdirmələrdilər və dövlət də buna uyğun kreditlərin ayrılması, subsidiyaların verilməsi, şəraitin yaradılması məsəsini həll etməlidir. Ona görə də söylədiyim kimi bu geniş bir kompleks məsələdir və burada da ən vacib məsələlərdən biri Gəncəni xüsusi idarəetmə mərkəzinə çevirməkdən ibarət. Çünki Gəncə ora daha yaxındır. Ya. Qərarların daha çox Bakıdan ə, ora ə, yönləndirilməsi yerinə Gəncə artıq Murov məsələsi həll olunduğuna görə təhlükəsizliyi təmin olunub. İndi təbii ki, müharibə şəraitində uzaqdan hansısa bir raketlə və başqa zərbələr həm ola bilər bu olab. müharibə şəraitində. Belə ekstremal şərait olmayanda artıq demək hansısa bir təhlükə yaratmaq, ciddi təhlükə yaratmaq imkanı yoxdur. Biz oradan deyim, proseslərin idarə olunması üçün bütün idarəetmə mərkəzini ora köçürməliyik və oradan daha çox idarəetmə olmalıdır və digər tərəfdən biz Qara Bağda informasiya ə, sistemimizi indidən oturtmalıyıq. Çünki biz informasiyanı artıq Erməni saytlarından almamalıyıq. Biz informasiyanı birbaşa artıq özümüz almalıyıq ki, çünki ora ə, yatırım ə, qoymaq istəyən, ə, sərmayə ə, yatırmaq istəyən, ora məyən deyək ki, köçmək istəyən insan artıq ə, sahih dəqiq informasiya ilə təmin olunmalıdır. Və mən hesab edirəm ki, bunu etməyə bizim imkanlar böyükdür və biz indi ə, orada ə, Türkiyə ə, demək sülh məramlanın da gəlişindən sonra Hı -hı. biraz ə, daha ə, bir ee mənzərə aydınlığı ortaya çıxacaqdır və daha çox ə, imkanımız yaranacaq ki, orada ə, müəyyən dərəcədə ə, biraz daha rahat hərəkət et etmə imkanlarımız yaranacaq. Digər tərəfdən hərbi birləşmələrimiz də bəlli bir ə, azad olunmuş ərazilərdə yerləşdirsə, inam daha çox artmağa baxdır. Təhlükəsizlik inamı çox önəmli məsələlərdən biridir və bundan sonra artıq biz müəyyən dərəcədə soyuqqlanı şəkildə bu proqramı həll edə bilərik və burada ən vacib məsələlərdən biri Ermənistanın özünün tərəddüd içində qalmasıdır. Mən nəyə görə deyirəm? Hı -hı. Baxın, Ermənistanda iki düşüncə hakimdir. Hə. Biri ə, reallıq müharibəni uduzmuşuq, Rusiya sülh məramlarına gəlməsi ilə bizi xilas olmuşuq, bizə imkan yaradılıb ki, qayıtmışıq müəyyən yerə və ə, ə, amma bu iqtisadi problemlərimizin həlli demək deyil kommunikasiya xətləri hələ açılmayıbdı. Yaxud da bizə hansısa bir, deyək ki, müharibədə kiminsə real dəstəyi, kimsə qoşunun götürüb gətirib bizim tərəfimizdən döyüşmədi. Biz demək bu reallığı gördük. Demə bizim ancaq öz istinad eləyəcəyimiz qüvvə özümüzün sınıq salxaq dağıdılmış məhf edilmiş qüvvəmizdir. Demə yəni, bu qüvvə ilə də müharibə aparmaq olmaz. Ermənistanda bir bu reallıq hakimdir. İkinci isə Ermənistanı bizim tərəddüdə salan, bəzən bizim əleyhimizə də olsa, Belçika parlamenti, Niderland parlamenti, Fransa parlamenti təzədən o xəyalı Ermənistan'a qaytarır. Ermənistan bu iki düşüncənin içində tərəddüd eləməyə başlayacaq. Çünki fikirləşəcək, ha, hələ bir Niderland qərar çıxardıb, Belçika qərar çıxardıb, Fransa qərar çıxardı. Ha, demə bunlar bizim ümid var ki, bizim hansısa bir situasiyaya geri qaytarsınlar. Amma bölgədə yeni aktyorlar oturublar. Rusiya oturub, Türkiyə oturubdur. Sən kimdir burda Niderland buraxan, Belçika buraxan? O çağızdar da çärpələk kimi göydə uçacaqlar. Boşuna heç bir təsir mexanizmi olmayan məsələlərdir. Demək istədim odur ki, biz bu fürsətlər, yəni Ermənistanda soyuqqanlı düşünmə mühite yaramadı. Əslində onlar bu məğlubiyyətdən sonra ə, oranın bir düşünən 5-10 adamı, hakimiyyətdə təsir edə bilən siyasət adamları yığılmalı idi və yeni kursu elan etməli idilər. Çünki bu yeni kurs geciksə, bu Ermənistan üçün faciə olacaq. Çünki Ermənistanın birinci növbədə hansısa bir uduzuluşunu, hansısa bir məğlubiyyətini kompensasiya edə biləcək ə, təbii resursu yoxdur. Azərbaycanın bu təbii resursu, bəzən nefti deyirlər, bu çox vacib bir amildir ki, biz müəyyən dərəcədə hansısa bir itirdiyimizi qısa müddətdə bundan kompensasiya edə bilərik. O baxımdan da bu məsələdə bizim avantaajımız daha çox yaranmağa başlayıb. Bunu ağlı ilə dəyərləndirsək, məncə prosesdə yeni bir həmlə etmək imkanımız yaranacaqdır. Mən belə başa düşdüm ki, onda məs Erməniaların özünün hətta Qarabağda inkişaf prosesini əngəlləməli və onlara yenə də əvvəlki illərə qayıtması, həmin şəraitdə özünü möhkəmləndirməsi və hansısa bir müəyyən boşluqlardan istifadə edib orada çoxalması qarşısına almaq üçün konkret olaraq bizim özümüzün real proqram və ideyalarımız olmalı ki, biz bunu həyata keçirdik. Tamamilə maraqlı bir sizin nüansa toxundunuz. Çox sağ olun ki, bu suala görə Ermənistan nə qədər kasıb olsa Ə, Dağlıq Qarabağda o qədər kasıb olacaqdı. Yəni ora təsir etmə imkanı üçün pul olmalıdı əlində, imkan olmalıdı. Ə, Rusiya sülhməramlısı ya Rusiya dövləti Ermənistan üçün pul xərcləməyə ora gəlmir. Yox. Keçici olaraq 1 ay, 2 ay, 3 ay nəsə bir yardım edə bilər. Bunun özünün də imkanı yoxdur, çünki Rusiyanın özünün də xeyli iqtisadi problemləri var. Xariciyədən gələn yardım. Hı -hı. O vaxt Dağlıq Qarabağda effekt verə bilər ki, Amerikadan, Fransadan Ermənistan zəngin dövlət olsun, gələn yardımı buraxsın ora. Hə. Gələn yardım Ermənistan öz içində boğulacaqdı. Öz içində həzm olunacaqdı. Və belə bir vəziyyətdə ə, Dağlıq Qarabağın indi qalan Hı. kiçik bir erməni ə, demək ə, Qozasi yaxud da Erməni gücü bizim indiki mərhələdə ə, ə, əsas hədəfimiz deyil orada mülki əhali heç bir halda ə, ə, əsas hədəfimiz deyil. Bizim hədəfimiz hərbi birləşmələrdir. Onlarla addım-addım ləğv eləyəcəyik. Onları el eliyərək də və addım-addım onları sıradan çıxardacağıq. Bizim sonrakı dövrdə artıq mülki əhali ilə təmaslarımız fərqli bir formada qurulmalıdır. Bunun üçün də iqtisadi demə müəyyən dərəcədə cazib etmə yollarını tapbalıyıq. Və bu yollarla var. Ona görə ki, Ermənistandan bura resurs yönləndirmə imkanı yoxdur. Bu resursu ancaq Azərbaycan verə bilər. Ona görə də biz bu prosesi birlikdə, yəni ora resursları Ermənistana mə siyasi iddialardan, müəyyən başqa iddialardan əl çəkmə naminə hansısa bir formada yönləndirməyə başlasaq burda həm də azərbaycanlılar xan kəndində, xocalıda başqa yerlərdə məskunlaşmasını təmin edə bilsək, proses bizim üçün uğurla yekunlaşacaqdır. Mən hesab edirəm ki, birinci növbədə biz müzakirə mühiti yaratmalıyıq ki, cəmiyyətin bütün üzvləri bu prosesə qoşulsun. Həm fikirlərini desin, Ham ideyalarını desin və ham iradəsini desin ki, Hı -hı. mən nə edə bilərəm. Hı -hı. Onu qapını açıq tutmasan, bu mərkəzi inzibati xəttlə qərar kimi olanda onda boşluqlar çox ola bilər. Hı -hı. Ona görə də bütün vətəndaşın iştirakı ilə bir Qarağaqda yeni məskunlaşma siyasətini proqramını gerçəkləşdirsək uğur bizimli olacaq. Deməli müharibədə necə hamlıqla döyüşürdüyüsə burada da hamlıqla mütləq. Əlbəttə arxa cəfə, ön cəfə fərqini biz qaldırdıq. İndi isə bu ə, müharibə ilə eyni müqayisədə olmaz. Müharibədə hə. peşəkarlıq ayrı amildi. Amma burada deyək ki bütün həm peşəkar olan, həm də orada yaşayacaq hə. ə, və hansısa bir deyək ki fədakarlıq etməyə hazır olmayan insandan da söhbət gedir. Hə, hə, hə. Yəni hamının rəyini biz ala bilsək, orada daha optimal proqram hazırlayıb ortaya qoya biləcəyik. Mən minnətdaram sizə. Çox sağ olun Fəsil bəy. Uğurlar. Mən çox sağ olun. Şəkür. Erməni saytlardan oxuyurdum ki, ermənilər Xan kəndində öz evlərini satır. Dəyər-dəyməz nə, baha, ucuz hələ də bilmərəm, amma faq satırdılar. Və bu mənim yadıma 88, 89, 90-cı illəri xatırlatdı. O dövrdə də mən Bakıda ermənlər evlərini dəyərdəyməzə satıb çıxıb gedirdilər. Niyə görə də bu variantdan, bu şansdan bir daha da istifadə eləməyik? Niyə görə biz həmin o evlərə sahib çıxmayaq? Bəli, bu fikir subyektiv səslənə bilər, amma mən həqiqətən də Xan kəndində yaşamaq istəyirəm. Salamat qalın. Əsas odur.